Bakının Nesimi rayonunda bir grup sahibkar, Azeri Tikinti Şirkəti MMC'nin onların obyektlerinin karşısını qanunsuz şəkildə bağladığını iddia edib. Bu barədə unikalı açıqlama veren sahibkarlar söz gedən şirkətin məhkəmənin qərarına tabi olmadığını deyib. Etirazımız oldu ki, icra hakimiyyəti orqanından dükkanlarımıza yaxınlaşıblar ki, 3-4 gün ərzində obyektleri boşaldın. Hansı əsasla, hansı qərarla, məhkəmənin bir icra qərarı yoxdur. Və gəlib burada qazırlar, obyektlərin qarşısını bağlamaq istəyirlər. Burada da biz işləyirik, biz vergi ödəyirik dövlətimizə. Burada bizimlə mislə neçə dənə ailə buradan çörək qazanır. Başa düşürük, tikintinin ərazisidir. Gəlsin, razılaşsın bizimlə, müqaviləmizi bağlasın. Yerində tiksin, qaytarılsın və s. Başqa bizim tələbimiz yoxdur. İcra gedmişik ki, bu nə əsaslandı, gəlirlər. İcra boyun gətirmədi, dedi, araşdırarıq, nə edərik. Tikinti ilə gəlib sizin aranızda nəsə bir söhbət olacaq. O gəlmədilər. Dəfələrlə şikayət eləmişik. Məhkəməyə veriblər bizi. Rayon məhkəməsi bizim tərəfə qərar çıxardı. Apellyasiyaya verdilər. Təkrarlandı bu məsələ. Bizim tərəfə qərar çıxartdı. Tikən deyir ki, sizin yerinizdə bizim müdürün gözü var. Sizə verməyəcək buranı. Mənə təklif edir oradan padval. Mən də istəmirəm padvalı. Nə edirəm? Bura görünür birinci mərtəbədir. Mənə padval verir, mən də padvalı istəmirəm. Haqqımı da mənim, bu mənim haqqımdır. Deyir, yox, şefin burada gözü var, şef buranı istəyir. Vüqar adlı bir şəxsdir, bu ilə danışırlar, bu adla danışırlar bizdə. Burada da icraçı adamlardır, İlqar, Tikinti. O belə dəfələrlə söhbətlərimiz olub, bir ortaq məxrəcə gələ bilmirik. Pilot layihədir, prezidentin sərəncamı var ki, yerində tikilsin, 20% artığı ilə verilsin. Mən 20-ni də istəmirəm. Deyirəm, yerində tik ver mənə, və salam, mən qanundan kənar bir şey tələb eləmirəm. Necə ki, prezidentimiz bizi həmişə dəstəkləyir, biz də onu dəstəkləyirik, biz görsün ki, bizi burada sıxırlar. Bayramdan öncə 3 nəfər şəxs, Ələskər, Ramin, bir də Əvəzxan adlı şəxs obyektlərə daxil olaraq bizə təhdid formasında bildiriblər ki, 3-3 gün ərzində buranı boşaldın. Əks təqdirdə mağazanızı, dükkanınızı başınıza uçurdacaq. İki dənə bizim qərarımız var. Nəsimi rayon məhkəməsi, apellyasiya məhkəməsi ki, vətəndaşlar razı salınsın və sonra çıxarılsın. Bax, hal-hazırda mənim yaşadığım evin, ərazinin ünvanın gör nə hala salındığına fikir verin. Baxın, bu evdə 2 az yaşlı uşaq böyüdürəm mən. Nizam adında oğlumdur, balaca oğlum, Sadıqov Nizam. Psixoloq müraciət etmişik, psixoloqa pul ödəyirik. Səsdən, küydən, hədədən, qorxudan uşağın dili tutulmuşdu. Bunlardan artıq heç bir tələbimiz yoxdur. Qanunu şəkildə, qanun çərçivəsində, qanun nəyə deyirsə biz də onu istəyirik bunlardan, şirkətdən. Şirkət bizlə razılaşmır və belə bizə təzyiqlər göstərərək obyektlərimizin qarşısını kəsir. Biz də bu obyektlərdən dolanırıq, çörəyimiz buradandır. Onlar Şirkət və Nəsimi rayon icra hakimiyyətinin birgə fəaliyyət göstərdiyini, obyektlərin bağlanması üçün icra hakimiyyəti əməkdaşlarının onlara təzyiq göstərdiklərini açıqlayıblar. Azəri Tikinti Şirkəti MMC-nin məsul şəxsi Anar Əhmədov iddia edib ki, şirkət sahibkarlara kompensasiya təklif edib, lakin məbləğ onları qani etməyib. Həmçinin bu barədə məhkəmə qərarı yoxdur. Adı çəkilən şirkət məsələ ilə bağlı obyekt sahibləri Mirsalih Mirəhmədov, Sadıqov Könül, Cavid, Tərlan və Zöhrabı məhkəməyə verib. Nəsimi rayon məhkəməsi iddiaçının mənzildən çıxarılma tələbini rədd edib. Bakı Apellyasiya Məhkəməsi də şikayəti təmin etməyib. Buna baxmayaraq şirkət obyektlərin qarşısını hasarlamağa davam edir. Qeyd edək ki, Azəri Tikinti Şirkəti MMC-nin keçmiş deputatı Əsabil Qasımovun qardaşı Vüqar Qasımova məxsus olduğu deyilir.